Kagan Film Kinostudyası təqdim edir. Həzrət Əlidən 7 sual etdilər. Göydən ağır nədir? Yerdən geniş nədir? Dənizdən dərin nədir? Daşdan bərk nədir? Oddan yandırıcı nədir? Buzdan soyuq nədir? Zəhərdən acı nədir? Həzrət Əli buyurdu, Böhtan göydən ağırdır. Haqq yerdən genişdir. Barışan qəlb dənizdən dərindir. Nifaq salanın qəlbi daşdan bərkdir. Zalim rəhbər oddan yandırıcıdır. Xəsis adama işi düşmək buzdan soyuqdur. Səbr etmək zəhərdən acıdır. Şah İsmail Xətainin dövründə Ərəbistandan Azərbaycana xoşməramlı karvanlar gələrdi. Azərbaycanı qudrətli bir dövlətə çevirmiş Şah İsmail Xətai, dünyanın ən uzaq yerlərində belə yaşayan müsəlman qardaş bacılarını öz dövlətinə, Azərbaycana dəvət eləyir, onlara ən barlı bərəkətli torpaqları bağışlayırdı. Peyğəmbər, imam nəslindən olanlara isə xüsusi qayğı və diqqət yetirilərdi. Həzrəti İmam Zeynalabdin nəslindən olan Seyid Mir Yasin ağa da Seyid Mirəli ağanın ulu babasıdır. Seyid Mir Yasin ağa Azərbaycana gələn karvandı idi. Onda hələ heç kəs bilmirdi ki, bu nəslin davamçıları zaman keçəcək, başının üstündən qara yellər əskik olmayan Azərbaycan türklərinin ümid, pənah, ziyarət, ant yerinə, sevimlisinə çevriləcəklər. İmam nəslinin davamçıları Səfəvlər dövlətinin ərazisində, indiki Qərbi Azərbaycanın Qəmərli rayonunun Çidəmli kəndində yurt saldılar, el-obaya qaynayıb qarışdılar. Vaxtı ilə Şah İsmail Xətainin devrində Şah İsmail Xətai bir çox seyidləri Ermənistanın, indiki Ermənistanın, Azərbaycanın müəyyən bölgələrinə dini təbliğ eləmək üçün göndərirdi. O vaxt bizim 7-ci babamız Seyid Yasin adlı bir babamızı göndərib gəlib düşüb indiki Ermənistanın Qəmərli rayonunun Çidəmli kəndinə. Uzun müddət orada yaşayıblar. Sözsüz ki, indi o yerli cəmaatla ailə qurublar, neçə qardaş olublar, yaşayıblar. Eldə obada tezliklə Seyid Yasin ağa böyük nüfuz sahibi oldu. Ağanın cavan olmasına baxmayaraq, onun nəslinə, seyidliyinə böyük hörmət bəsləyər, bütün məclislərdə, yuxarı başda, axsaqqallarla bir yerdə oturdardılar. Belə məclislərin birində Seyid Yasin ağa qəflətən ayağını uzadıb ufulduyur. Yanındakılar ağanın bu hərəkətini hörmətsizlik kimi qəbul eləyirlər. Soruşurlar ki, ağa, bu nə haqqı hesabıdır? Məclisdə ayağını uzatdın. Ağa qayıdır ki, Ərzurumun gədiyində bir dəvə kərvanı büdürədi. Dəvə sahibi mənim cəddimi köməyə çağırdı. Ayağımla dayaq verdim, dəvə kərvanı yıxılmadı. Ona görə də ayağımı uzatdım. Məclisdəkilər ağanın bu sözünə inanmırlar. Deyirlər ki, Ərzurum hara, Qəmərli hara, elə şey olar. Ağa onlara deyir ki, həmin dəvə sahibi mənə nəzir dedi. İnşallah cümə gününə qədər o adam gəlib məni tapacaq. Cümə axşamı cəmaat kəndin ortasına yığışır. Baxırlar ki, bir dəstə adam, qabaqda da bir ağ dəvə kəndə girir. Dəvə gəlir, düz ağanın önündə dizini yerə qoyur. Cəmaat mətəl qalır. Dəvə sahibi açıb əhvalatı danışır. Deyir ki, ağanın adını eşitmişdim, amma üzünü görməmişdim.
onun cəddini çağırdım, köməyimə yetdi. Bu dəvəni yükü ilə birgə ağıya nəzir dedim. Soraqlıya-soraqlıya nəzirimi gətirmişəm. Miryasin ağa dəvənin yükünü götürür, dəvəni sahibinə qaytarır, üstündəkiləri isə yoxsul kənd cəmaatına paylayır. Mirələmi, deməsi, Seyid Yasinin oğlu Seyid Hüseyin, uşaqları olubdu Seyid Tahar. Seyid Taharın oğlu Mirələmidir, bir oğlu Seyid Cavaddır. Seyid Cavad ayrılır, demək gəlir mənim ata tərəfimin qoluna, Mirələmi də ki, öz tərəfində. Çox uzun müddət bir yaşayandan sonra gəlir, qaçaqaçlıq getişir, bunları Ermənistandan qovarlayırlar 1905-ci ildə Türkiyəyə. Bir müddət orada yaşayandan sonra, sözsüz ki, orada bu qardaşlardan dünyasını dəyişən də olur. Həmən o Seyid Yasin babamızın qəbri, kümbəzi, indiki bu iqdırma halı ki deyirlər, orada bunu kompüterlə baxanlar görübdür, açıb baxırıq, çox böyük bir kümbəzi var. Üstündə də Mirhüseyn Seyid Yasin babadır, Mirhüseynin atası, Mirhüseynin atası adı ilə gedir. Seyid Yasin ağa vəfat eləməmişdən əvvəl, oğlanları Mirhüseyn, Mirsəməd və Mirəzzi yanına çağırıb vəsiyyət eləyərək belə deyir. Sabah mənim vaxtım tamamdır. Gedin kəndin axunduna deyin ki, gəlsin bizə. Özüm Quranımı oxuyacam. Harda dilim dolaşsa, Quranı qaldığı yerdə oxumağa davam eləsin. Mənim cənazəmi Ağrı dağında dəfn edərsiniz. Hər şey Seyid Yasin ağanın dediyi kimi olur. Ertəsi günü özü üçün Quran oxuduğu yerdə dil dolaşır və canını tapışdırır. Axund Quranı onun qaldığı yerdən oxumağa davam edir. Oğlanları cənazəni vəsiyyət edilən yerə aparırlar. Qarşıda bir nəfər atlı görünür. Atlının üzündə rübənd var imiş. Oğlanları atlını atalarına bənzədirlər. Atlı xahiş edir ki, cənazəni yerə qoysunlar. Atdan düşüb onlara yaxınlaşır, cənazəyə tərəf əyilir. Bu zaman ağanın kiçik oğlu Mirəziz özünü saxlaya bilmir, atlının kim olduğunu öyrənmək üçün onun rübəndini qaldırır. Görür ki, qarşısındakı rübəndli atlı Seyid Yasin babanın özüdür. Üzü rübəndli ağa Mirəzizə narazılığını bildirib qeyb olur. Kənd cəmaatı təşvişə düşür. Cənazəni Ağrı dağına gətirib, ağanın vəsiyyət elədiyi yerə çatarkən, həmin yerdə qazılmış qəbir və sinə daşını görüb, heyrətə gəlirlər. Bir müddət qalandan sonra qayıdıb gəlirlər. Görürlər ki, Çidəmli kəndində bunların yurtları, evləri, eşikləri dağılıb, yanıb. Burada qalmağa imkan olmur. Babalarımızdan birinin Şərur Mahalının Küçülü kəndində kirvəsi olur. Bunlar hamısı dəstəklə gedirlər o Küçülü kəndinə, Şərurun Küçülü kəndinə. Bir müddətdə burada yaşayandan sonra sözsüz ki, yaxşı qardaşın axırı ayrılıqdır. Bu əm uşağı hamısı bir yerdə qala bilməzdi. Mirələmi köçür, bu Vedinin, gərək ki, Şahablı kənd olur. O köçür ora. Orada evlənir, ailə qurur. 19-cu əsrin ortalarında qədim Zəngibasar elində Qəmərli rayonunun Məmsimli kəndində belə bir tarixi hadisə baş verdi. Seyid Mircavad ağanın oğlu Mirtahir ağa zəvvarlarla həccə getdiyi ziyarətdən geri qayıtmayıb. O öz istəyi ilə müqəddəs yerləri ziyarət eləyəndən sonra ullarının uyduğu müqəddəs torpaqda dünyasını dəyişir. Atı isə qayıtmışdı. Evə çata-çatda ana qundaqda olan uşağı ilə həyətə çıxır. At körpənin iyini aldıqdan sonra kişniyib dalın-dalın geri çəkilir. Elə həmin gündə böyük ağanın adını qundaqdakı kiçik ağıya qoydular. İllər bir-birini qovduqca Mirtahir ağa da ərsiyə yetdi, oğul uşaq sahibi oldu.
övladları Mirəli, Mir İsmail və bir qızı Əliyə xanım atasının layiqli övladları oldular. Mirəli ağa Qərbi Azərbaycanın Qəmərli rayonunun Çidəmli kəndində Seydlər ailəsində 1880-ci ildə Seyd Mirtahir ağanın ailəsində doğulmuşdu. Məclislərdə hörmətlə xatırlanan Seyid Mirəli ağanın anası Seyid Bəyim xanım, qardaşı Seyid Mir İsmail ağa, bacısı Seyid Əliyə xanım olmuşdu. Seyid Mirəli ağanın 9 qız övladı var idi. Qızları Minə bəyim, Fizzə bəyim, Əliyə xanım, Zərifə xanım, Şölə xanım, Sura xanım, Bəyim xanım, Sona xanım, Bəsti xanım. Mirəli ağa hələ doğma Qəmərli rayonunun Çidəmli kəndində olarkən, ağır nəfəsli Seyid kimi tanınmış, xeyrxahlıqda, mərhəmətdə ad çıxarmış, ilobanın nüfuzunu qazanmışdı. 37-ci il hadisələri zamanı əmin Mirəlini gəlib sürgünə salmaq istəyiblər. Bunu demək, aparıblar haradasa bir bağlı yerə salıblar. Qapını qıfırlayıb, haçarı özləri ilə aparıblar. Ancaq qapıya bir nəfər qaraoğlu qoyublar. Gecənin bir vaxtında həmən qaraoğlu baxır ki, Mirələmi oturubdu bunun yanında. Bu, əridən soruşubdu ki, sən necə çıxdın çölə? Deyir, mən çölə çıxmamışam, elə mən öz yerimdə oturmuşam. Oturub o cürdə orada. Çünki onda haçar yoxdur, qapını açar, əmini təzdən salar içəri. Səhər gəlib o əmini aparmaq istəyəndə gəliblər ki, əmi oturubdu eşdə. O qaraolçuya deyiblər, niyə çıxardırsan bunu çölə? Deyir, qapını siz bağlayıbsınız, qıfıl da yerində bağlıdır. O çölə necə çıxıbdır, mən bilmirəm, oturub mənim yanımda, gözləyir, sizi gözləyir. Əmini, demək, oradan 30 zurflar maşına ki, aparsınlar, indi sürgün aparacaqlar, hara aparacaqlar, orasını deyə bilmərəm. Maşını nə qədər eləyiblər, maşın xoddanmıyıb. Bir neçə dəfə əmini maşından düşürdüblər, maşın xoddanır. Əmi maşına oturanda maşın bir də xoddan yatıbdır. Ən nəhayət bunda o hikməti görəndən sonra deyiblər, yaxşı, öz evində otur, ancaq cəmaatı başa yığıb dini təbliğ edəmə. XX əsrin əvvəllərində və müharibədən sonrakı illərdə erməni daşnaqlarının törətdikləri milli qırğınlar minlərlə soydaşımızı öz atababasının yurdundan didərgin saldı. Stalin rejiminin təzyiqi ilə minlərlə azərbaycanlı öz doğma evəşiyindən qovuldu. 1949-cu illərdə Mirəli ağanın ailəsini də deportasiya etdilər. Ağa ömrünün axıl çağında əvvəlcə Salyan rayonunun Marışlı kəndində bir il, sonra isə torpağı bərəkətli və biçənək üçün əlverişli olan Yevlax rayonunun Malbinəsi kəndində yurt saldı. Kənd cəmaatı haqqında çox eşitdiyi ağanın kəndə gəlişinə şad oldu. Yığışıb ağıya torpaq sahəsi ayırdılar, ev tikdilər. Ağa bu kəndə köçəndən elobaya bərəkət, bolluq gətirmişdi. Hər əkin vaxtı kənd cəmaatı Allahdan ağanın hörmətinə əkinlərinin bol olmasını istəyərdilər. Mirəli ağa atını minib əkin biçin sahələrinə gedir, kənd cəmaatına iş başında xeyirli bərəkətli olmasını arzulayır. Kənd cəmaatı bir xeyir iş görəndə ağaya müraciət edir, hər yerdən əli üzüləndə ağanın qapısına pənah gətirərdilər. Mirəli ağanın cəddi də onları naümüt qoymazdı. Onun qapısına gələnlər bu eldən din bərəkət, xeyirxahlıq, Allah eşqi aparardılar. Mirəli ağa kəndimizə gələndə, kəndimizə elə bil ki, bolluq yağdı. Onun gəlişi ilə o ilisi bizim bütün varidatlarımız çoxaldı. Əmin amanlıqda yaşadıq, bir-birimizə mehriban olduq. Onun həmişə bizim başımızın üstündə axsaqqallığı çox böyük hörmətə layiq bir insan idi.
bir komşu kimi insanlara çok kasıblara, vəziyyəti ağır keçənlərə o əlini uzadıbdır, köməklik göstərir. Ağa bizim kəndə gələndə atla gələrdi. Özü də o bizim kənddə tez-tez olardı. Çünki onun ən yaxın dostu bizim kənddə yaşayırdı. Gələndə onun evinə düşərdi, cəmaat onu qonaq çağırardı, cəmaat onun başına yığılardı, ona nəzir gətirərdilər. Ancaq ağa çoxsunu götürməzdi, çoxsunu qaytarardı ki, Allah qəbul edəsin, qəbul olundu. Mamam həmişə deyərdi, ağam çöldən nə qədər kasıblar var, onları əl tuturdu, nə qədər onların əli aşağı olan insanlar var, onlara həmişə hörmət edirdi, öz tikasını onlara paylayırdı. Ağam mənim xatirəmdə belə qalıb ki, bir dəfə dağdaydı, oturmuşdu, ağam da bir-iki nəfərlə söhbət edirdi. Birdən qapıdan bir dənə ilan girib, o dilini çıxarda-çıxarda düz gəldi ağamın böyründə qıvrıldı, yatdı. Yatdı, bu kişilər dedi ki, ağa, bu ilan gəldi, qoduraq onu öldürək. Ağam dedi ki, dedi yox balım. O dedi, bura dedi, ziyarətə gəlib mənim yanıma. Dedi, ona toxunmaq olmaz. İlan bir əcana ağamın elə böyründə elə yatandan sonra bir də başını qaldırıb, dilini çıxartdı, yavaş-yavaş sürünüb çadırdan çıxdı. Yani ağam bir ilə ağaydı ki, bizi yaman çox istəyirdi, başına dönük. Sonya, cehiz veriblər 1949-cu ildə toxunan gəbədir. Demək, bu gəbə toxunubdur, tam hazırdır. İndi ağamı suvar şeydir, ağam gəlir gəbəni kəsilməyinə. Gəbə hənadadır, darımdadır. İndi gözləyirik ki, ağam gəlsin ki, bu gəbə kəsilsin. Ağam gəldi, çıxdı, bismillah, rəhman, rəhim elədi, qaçı ilə gəbəni o ipindən kəsdi. Gəbəni gətirirlər, açdılar. Şərt budur ki, ağam çıxsın gəbənin üstünə. Ağamdan qabaq, uzandım gəbənin üstünə, əllərimi qaldırdım göyə qışımı. İstədilər, məni döyərlər. Ağam dedi ki, Mirkazımın xətrinə dəyməyin. O, gəbən Mirkazıma qismət olacaq. 10 ildən sonra o gəbə də mənə çatdı, sonra da mənə çatdı. O gəbə də bu saatda bizdədir. Mirəl ağa elə adam idi ki, hər adam onu dilinə gətirməyə qorxur ki, bəlkə natanıcam, bəlkə əlimi yumamışam, üzümü yumamışam. Ancaq o ilə adam idi, onun bir belə lavaşının qırığını yerli yerə bölüb, ciblərinə qoyub gətirib uşağına paylayıb. Sevdə bacı, uyuqadan lavaşdan bizə bir aparaq. Bura həmişə çörəkli Mirəl ağa babamın ocağı, həmişə çörəkli olubdur. Allah qəbul eləsin, apadı çörəkdə, uşağa da gəl, anasına da gəl. Mirəl ağa mərhəmətli, kəramətli seyid idi. Hamı ilə mülayim dolanar, heç vaxt taliyindən gilə eylənməzdi. Qapısına gətirilən Nəzir Niyazın çoxsunu, özü imkansız olsa belə, kasıb küsuba paylayardı. Nəzir gətirəni əvvəlcə bir sınağa da çəkərdi. Cibindən onluq çıxardıb, qəsdən gələn adama verərdi. Əgər xırdalamağa pulu oldu, ağa Nəziri qəbul edərdi. Olmasaydı, zorla çıxardığı pulu həmin adama verərdi. Deyərdi ki, baba payıdı, qoy cibinə. Ağa xatirimdə çox bir gözəl insan kimi qalıbdı. Onun geyimi, o vaxtı yaşının gözəlliyi, papağının geyimi, hər bir şey çox gözəl yadımdadır. Adam o danışdıqsa heyran qalırdı. Onun qapısından evinə gedirdilər ki, onun verdiyi məsrata ya əlini onların başına, yüreğinə sığmaqla o insanlar həqiqətən də şafaya tapırdılar. Mən özüm də elə ondan qapısından gedmək, onların bir stakan çay hazırlayıb verməklə elə bil həkimi də əvəz eləyirdi, dərmanı da əvəz eləyirdi. Dərmansız bir insanların, onun cəddinin köməkliyi insanlara şəfa tapdırırdı, tapırdılar. Onları indi də o
Yevlax rayonunun Malbinə kəndi yaşayır. Rəhmətə getdiyi yerdə, qəbristanında da onu ziyarətə gedirlər. Nə də ki, o insanlar demək heç bir pul vermədən, eləmədən o şəfa tapmaq üçün onun dəryana gedirlər. Ağanın yoldaşı dərsxanı verdi anama. Ağa da dedi, o sulu bir münəvvərə münəvvər şəfa tapsın. Şəfa tapacaq münəvvər. İnşallah mən də ağanın yadigarın, ağanın usulun nəvəmə verəcəm. O da qoyu şəfa tapsın. Bu usul nə qədər bizdədir, biz həməşə şəfa tapmışıq. Gördüm bir qadındır, bir yaşlı anadır. Gəldilər, dedi bizim ziyarətimiz var, gəlmişik ziyarətə. Gəldi içəridə ağamın şəkilindən ziyarət elədilər. Dedi mənim bir xəstəm var, ona imdad istəyirəm. Ağama gəlmişəm, şəfa tapam burdan. Gəldi ziyarət eləyəndə, dedi mənim oğlum neçə ildir, 5 ildir. Bir evladım rəhmətə gedibdir, bu da ikinci evladımdır. Bu da xəstədir. Bunu da hər yerə aparmışam. Gəldi burdan ağamın nişanasından verdik. Bir də bir balacada çörəkdən verdim. Bunu götürdü, getdi. Bunu apardı uşağın üstünə tikdi o nişananı, ağamın qurşağını. Çörəyi də götürüb yedirdi. Aradan bir xeylaq keçdi. Ana, həmən nənə, bir də bu oğlan gəldi. Dedim, mənim, buranın mən o cür hökmünü gördüm, şəfasını gördüm. Mürəli ağanın ocağının. Mənim evladım yaxşıdır. Bütün Allah hamının niyyətini dedi, qəbul eləsin. Burdan da heç kimi namud qaytarmasın Mürəli ağanın cəhətdir. Sütün dan yeridir, qaranlığın səhəridir, hamıya nişan yeridir, Mürəli ağa ocağıdır, Mürəli ağa ocağıdır, Mürəli ağa ocağıdır, Mürəli ağa ocağıdır, sınav niyyət olar, kimə necə qismət olar, torpaq savi ülfət olar, Mirəli ağa ocağıdır, Mirəli ağa ocağıdır, Mirəli ağa ocağıdır, Mirəli ağa ocağıdır, arzuların diləyidir, insan ocağıdır, nur gözlərin ziyasıdır, ürəklərin şəfasıdır, pənahların pənahıdır, Mirəli ağa ocağıdır, Mirəli ağa ocağıdır, Mirəli ağa... Bugün onun Yevlax rayonu Malbinəsi kənd qəbristanlığında uyuyan müqəddəs məzarı, insanların ziyarətgahı, təmah yeridir. Övladlarından bacısının adını qoyduğu, hərəkəti, davranışından daha çox ona oxşayan Əliyə xanımı daha çox istəyərdi. Dünyasını dəyişəndə nəfəsini ona verib haqq dünyasına qovuşdu. Ağamın 9 qızı olub, oğlu olmayıb. Həmişə deyərdi ki, şükür ilahinin verdiyinə, yəqin mənə oğul qismət deyil. Heç vaxt da bunun üçün hevslənməzdi. Qızların da içində lap çox məni istəyirdi. Çünki biz bir-birimizə xasiyyətdə də, hərəkətimizdə də çox oxşayırdıq. Biz uşaqlar atamıza həmişə ağa deyə müraciət edirdik. Onun sözü bizim üçün qanun idi. Ağamın cəddini çağırıb imdad istəyən xəstələr, iflic olanlar, övladı olmayanlar bizdən şəfa tapıblar. İndi də belədir. Atamın ölümündən düz 17 il sonra bir oğlum dünyaya gəlir. İstərdim ağamın adı ilə çağırılsın, amma ürəyim gəlmədi. Adını Mir Yusif qoyduq. Ancaq nəvəmə, yəni Mir Yusifin oğluna ağamın adını Mirəli qoyduq. Ölkəmizin hüdudlarından kənarda yaşayan azərbaycanlılar
ağanı ziyaret edirlər. Hər kəs ağanın cəhdini çağırsa, cəhdi köməyində durur. Gəldilər, bunlar o gəlin otdu qapan ağzında. Biri durdu, ayağa biraz fırlandı, dolandı, gəldi içəri ağamın yanına. Bir daha kızım, xoş gəlib, səfa gəlsin, nəyəsi belə. Dedi, valla. Dedi, gəlmişik də, niyyətimiz var, gəlmişik. Göt təsviyi cibindən çıxartdı, belə çəkdi təsviyi. Dedi, bu niyyətiniz necə, bir dənə qızıl gülü əlində tut, dəstə tut, iyiləyəsən, eləcə nədir? Axırı da Allah qoysa, bu niyyətiniz, bu ürəyinizdəki, olacaq əlinizdə dəstə tut, gülü iyiləyəcəksiniz. Sonra gətirdik, babadan çaycat qoyduq, işçilər durub gedən darma döndürüb, boğdu, öldürdük ikisi də. Buna qurban olub, deyirlər, Seyid-i Füğümərimiş ki bu. Bu nə bildi, biz uşaqdan ötürü gəlmişik bura. Əliyə xanım ata-baba yurdunda, Qərbi Azərbaycanda, Qəmərli rayonunun Çidəmli kəndində anadan olub. Həyat yoldaşı Tofiq anasının yaxın qohumlarından idi. Tofiq də ailə ilə qaynayıb qarışıb, nəhayət Əliyə xanımla evlənir. Onlar üç qız, bir oğul böyüdüb ərsiyə çatdırıblar. Tofiq ömrü boyu öz zəhməti ilə dolanıb. Gücü çatan qədər elin obanın işinə yarayıb. Zəhmətkeş bir oğul kimi özünə hörmət izzət qazanıb. Mirəli ağanın qəbrinin üstünün götürülməsi, ağanın adına layiq günbəz düzəldilməsi onun və övladlarının adı ilə bağlıdır. Əliyə xanımın oğlu Mir Yusif də ləyaqətlə öz babasının yolunu davam etdirir. Gənc olmasına baxmayaraq, ağır hərəkətləri, mərhəməti, sadəliyi ilə el arasında nüfuz qazana bilib. Həkim operasiya eləyəndə də ya ağanı cədd edir, girir operasiyaya. Allahım, həkim olsam da həmişə sənə üz tuturam. Sənə həm özüm üçün, həm xəstələrim üçün səndən kömək diləyirəm. Sənə ant verirəm Mirəli ağanın cəddinə, onun hörmətinə. Həmişə xəstələrimizə şəfa verir. Bu ocağa gələnlərin hamısının ürəyində künyətlərinə çatdır. Qurban olun sənə, ay Allah, sən Mirəli ağanın hörmətinə, buradakilərin hamısının ürəyinin mətləbindir. Amin, amin, amin. Özüm əməliyyatın bir ağır bir yerində ülkanın xəyalı mənim xəyalımdan keçirdik. Həmin o ağır məqam çox yüngülləşir. Mən özüm demək xəstə olurdum, malariya xəstəliyinə tuturdum. Başqa nəsə ağır xəstəlilər var idi. O rəhmətli anam mənim dalına alıb, aparıb, onun ziyarətinə, evinə aparırdı ki, ağa bəs belə uşaqlarım həm qalmır, həm də ki, bu da ağır xəstələnibdir. Bəlkə bir imdad qıla bilərsən. Onu doğrudan da evlərində rəhmətli ailəsi Dilbər xanıma dedi ki, bir stakan kəhli otu çayı gətir. Yəni, kəhli otu çayı gətir. Mənə bir stakan o kəhli otu çayına verdilər. Sonra da bir də mandarin verdim əməlimə. Əlini başıma çəkdi, boğazıma çəkdi. Anama qayıtdı ki, nərahat olma, darıxma, heç nə olmazsa salamat olacaqdır. Ondan sonra anam mən götürdü, gətdi. Belə o xəstəliklə, domaları, ağır xəstəliklərin keçməklə də məndən uzaqlaşdı, bir günəcəndə elə bilə gəldi. Ağa da çox gözəl, məni öpdü, gül, başımızdan sığalladı. Dedi, bunun gördüyü günləri kəş mən də görəydim. Bu çox əli oldu. Belə bir söz işlətdə, həqiqətdə deyilədi. Həqiqətdə deyilə, yol oldu. Mənim 88 yaşım var, indi çox gözəl deməli günlərim var. Ağanın bir... Və bir qayda olaraq əl çəkərdi xəstənin kürəyinə, başına və xeyir duasını verərdi. O xəstələr də şəfa tapardılar, hökmən. Öz yerimizdə olan vaxtı
bir de gördük ki, bir tane hastanın gebenin arasında getirdiler. Getirdiler, koydular evin ortasına. Ben de hemen vakti elimde bir kap su var idi, su içirdim. Su içirdim. Öyle birden bunu getirip ortaya koyanda ben böyle çağırdım. Ayağım ilişti, bu su töküldü hastanın üstüne. Üstüne bu tökülen vakti anam beni danladı, tutup kolumda beni apardı o birisi yere. Öyle bu zaman ağam içeri girdi ki hasta durup oturuptu. Hasta durup oturuptu, deyip ne olurdu, deyip valla bu ölürdü. Bunu öyle palazın arasında ancak getirdi. Ancak o kızın elinden su tökülenden sonra hasta durdu, oturdu. Ağam gülüp deyip ki o benim son beşiğimdi. Onun elini şefasını bu tapıftı. Deyirlər Allah Teala bu dünyanı xalq etdiyi andan sevinç və kədər adlı iki hissi qoşa yaradıb. Bəlkə də həmişə faniliyindən şikayətləndiyimiz dünyanın şirinliyi də elə bundadır. İnsan dara düşəndə, bir şeyini itirəndə nə qədər kədərlənirsə, gözləmədiyi bir halda işlərinin düzəldiyini görəndə xeyli sevinir. İllah da ki, kələfə düşmüş işin hansı bir mömin insanın iradı, fövqə qüvvəsi ilə düzəldiyinin şahidi olanda, həmin insana, onu yaradana inamı min qat artmış olur. Gəldim ki, evdə qonaq var, iki qadın, iki kişi. Bunlar, qadın biri məni görəndə durdu, qabağıma tərəf gəldi. Mənə qayıtı dedi ki, səni yuxuda görmüşəm. Mənə yuxuda dedin ki, sənin qurbanın var, niyə gət qurbanı kəsmirsən? Qarşıq qabaqdan İsmail qurbanı gəlir. Deyir, məndə Allah mənə yol vermirdi, bu qurbanı alım gətirim. O yuxudan sonra, sözdən sonra, Allah mənə yol da verdi, pul da verdi, o qurbanımı aldım, indi gətmişəm qurbanımı kəsməyə. Allah hamını qəbul etsin, qəbul olun, Allah qəbul etsin. Nənəm Minabəyim ağası haqqında çox böyük sevgi ilə, məhəbbətlə həmişə danışardı. Deyirdi, ağam uca boylu, indi kürəkli, belində yaşıl qurşağı, başında buxara papağı olan bir üzü nuru bir seyid olubdu. Yəni, hamının pənah yeri olubdu. Atam danışardı ki, Minabəyim çox zəhimli, çox təsirli bir görünüşü vardı. Onun altına çimənlən hansısa bir imkanlı adam at çəkmişdi, yəni at bağışlamışdı. At tünd qonur rəngdəydi, zəfəran rəngdəydi, zəfəran o orta hissəcikləri ki var, selenlə zəngi, o rəngdə bir at idi, yaraşıqlı bir at idi. Atınca ağbəniz bir insan idi, bir ağa. Və biraz dolu bədənli, hündür boylu. Atın üzərində çox əzəmətli görsənərdir, kəndə daxil olandı. Belinə göy rəngdə qurşaq qurşuyardı və soyuq vaxtlarda qara papaq qoyardı. Bəzən yay aylarında da qoyardı o bir əlamət kimi. Ancaq üzü təbəssümlü, üzündə bir həmişə nur olardı, bir ışıq olardı gözlərində. Ağa mənim xatirimdə nurani bir kişi kimi qalıbdır. O bizə gələndə əlində çuxa, belində göy qurşaq, yaşıl qurşaq, başında buxara papaq var idi. Hansı ki o zamanlar belə geyimdə çox az adamlar olardı. Özü də çox gözü körlü tox kişi idi. O vaxtı bizim kəndin qocaları danışırdılar ki, ağaya nəzir eləyənlər İnək, gömüş, at, gətirərlər onun qapısına. Əsədullah Kiyabbasov haradakı kommunal təsərrüfatında işlədi, komfozda işlədi, rəhbər vəzifələrdə işlədi. O, hərbi xidmətdə olarkən onun anası var idi, gözləri tutulmuşdu. O, dua elədi ki, mənim oğlum hərbi xidmətdən, müharibədən qayıt, salamat gəlsin, salamat gəlsin. Mən bir inəyim var, o ağıya mən nəzir verəcəm. Bizim qoşumuz idi və o Abbasov Əsədullah hərbidən qayıdıb sağ salamat gələndə onun gözü şikəst, iki gözləri şikəst olan anası
ipi salıb inəyin boğazına apardı, onların qapısına dedi, sənə nəzir eləmişəm oğlum, həyatını itirməyib əskərdə, ölməyib, sağ salamat gəlib, bunu mən sənin üçün nəzir gətirirəm. O da dedi ki, siz bu nəziri mənə gətirmişsiniz, çox sağ olun, var olun, oğlun sağ salamat gəlib, cəddim köməkliyi olsun, inəyi mən də bağışladım, sənə götür apar. O inəyi təzədəndən qaytardı, verdi, o gözü, şikəst, ki gözdən kör idi. Şikəst qadına verdi, Urbaba xan adı idi, Urbada adında qadın idi. Verdi ona, dedi, götür, apar qapına, sağ, yed olan yine, həm də oğlun gəlibdir, onu dolandır yine. Dəstəmaz alırdı, gördüm qapıdan bir dənə ceyran gedir, qapı açıldı bir ceyran gedir içəri. Gəldi mən dəstəmaz aldığım yerdə ayağımın arasında yatdı, üzünü o ayağıma sürtdü, bu ayağıma sürtdü, başını qoydu ayağımın arasında yatdı. Biraz qalandan sonra mən dəstəmaz alıb duranda, ceyran gördüm yatdı, əlimi çəkdim bunun başına, dedim Allahın heyvanı, nə niyyətə gəlibsən, sənin niyyətin qəbul olunacaq. Çıx git, kardan gəlibsən, çıx gel ora. Ceyran yavaşca qapıdan çıxdı, çıxdı getdi, bir il qaldı mı, yarım il qaldı bilmirəm. Gördüm bir də həmişə vaxtı kimi dəstəmaz aldığım yerdə ceyran qapıdan girdi, yanında bir bala. Gəldi balanı yatırdı mənim ayağımın arasında, altında. Mən dəstəmaz alıb qutarandan sonra mən ayağa qalxanda gördüm ceyran da qalxdı. Gözündən iki damcı yaş axdı, istədi qapıdan çıxa. Bala duranda balanı ayağı ilə belə-belə vurdu ki, yəni sən durmadan yat burada. Hə, ağam deyir ki, mən başa düşdüm ki, bunun balası olmurmuş. Bəyək deyir ki, mənim bir balam olsa gətirmə ağanın ocağına, qurban verim, gedim. Deyir ceyran çölə çıxanda, mən baxdım, bildim ki, bundan ötəri gəlir. Uşaqların birini çağırdım hansısa, dedim, gedin o ceyranı qaytarın, gətirin bura. Ceyranı qaytarında balanı qoşdum yanına, əlimi çəkdim başına. Dedim, Allahın heyvanı, nə niyyətə gəlibsən, sən niyyətin qəbuldur, balanı da götür, çıx getir. Sən mənə verirsən balanı, mən də sana verirəm balanı, götür bax. O həqiqətdən də o qədər inamlı ağaydı ki, bütün əyər işləri olanda, xəst olanda, niyyət yolunda onun yanına gelirdiler. Onlar da nicat tapırdılar. Ona görə də o vaxt həqiqətən doktor yox, həkim yox, gəl get yox. Hamı sız küləyini ona bağlayırdı, onlar da nicat tapırdı. Həkimlər az olduğundan çox adam xəstəsini ağanın yanına gətirərdi. Gözləyərdə səbirsizlə ki, ağa gəlsin, biz xəstəmizi aparaq yanına. Seyid Miran ağa Şuğayb kəndində yaşayarkən Azərbaycana köçürülməmiş, biz də onunla qonşu olmuşuq. Ora o həkimlərin, xəstəxanaların olmaması, dava dərmanının tapılmaması üçün, insanlar şəfə tapmaq üçün yalnız onun qapısına, evinə gedirdilər. Qucaqlarda gətiriblər də, yəni çox pis vəziyyətdə gətiriblər. Gəlib ağamın məsələn yanında qoyublar, heç huşu başında olmayan adamlar olubdu da, yəni pis vəziyyətə gətiriblər. Ağam ona əlini çəkibdi, ya ağamın döşəkçəsini qoyublar başının altına, orada yatıbdı. Bir müddətdən sonra durubdu, yəni biraz keçəndən sonra, 1-2-3 saatini keçəndən sonra durubdu, yəni özü öz ayağı ilə gedib. Bir Möhsüm ağa ilə bağlı, onun Müzəffər bağlı vaxtı ilə onun dalıcağdan göndərdilər, o maşın belə deyək ki, hərəkətə gəlməyibdi. Üç dəfə ona belə də onu götürməyiblər elindən. Həmin hadisə Mirəli ayında bağlı danışılmaz ki, sənin yanında kimin ki evinə Ermənistanla deməli, təşkil buyuranda 49-cu ildə ki, sənin yanına gəlib köçüblər, köç düşüb, o evə deməli, o rayonun o vaxtki hakimiyyəti, birinci katibi, adam göndəriblər ki, maşınla ki, onu gətsinlər. Maşın gəlib dalıca, maşın xoda düşməyib. Ağanın qapısından getmək üçün xoda düşməyib. İkinci maşın göndərib, o da xoda düşməyib. Üçüncü dəfə raykom özü gəlib burada, ondan üzr istəyib. Ki, bağışda deyən mən bilməmişəm. Belə bir hadisə burada baş verir, Marışıda. Burada olub bu. Ağanın möcüzələri həqiqətən çoxdur. Elə eşitdiyim də, gördüyüm də, xəstə adamlar, niyyət eləyənlər gedər, hamısı yerbəyer olardı.
Ələxsusdakı mənim bibim oğlu ki, atam apardı, heç yanda əlac olmadı. Gəldi onun şilləsi ilə sığallamadı. O adam yaşadı bir həştət yaşa kimi. Bak, bu birinci möcüzədir mən uşaqken. Bunu görmüşəm. Mən bir niyyətim var, qoy o niyyəti eləyim, Allah yerinə yetirsin. Mən bir də bura gülə-gülə gəlim. Bunun da evladı evlənmirmiş. Neçə ili deyir, evlənmir deyir. İşləyir, amma deyir, evlənmir. Deyir, elə bil Allah burada mən o niyyəti götürdüm, mətləbimi götürdüm, getdim. Aradan bir 5 ay keçdi, deyir, oğlum deyir ki, mama, kəsin qızına mən gedin, ailə qur. Mən deyir, onu elərdim, gəldim, deyir, onun altdakili deyir. Bir də deyir, buradan bir dilək götürdüm ki, mənim oğlumun bir evladı olsun. Həmən o evladına da niyyətimə çatmışam. Ondan sonra deyir, bir dənə də qızımın da dedi, yuxuda deyir, gördüm ki, mən bu ocağa gəlmişəm, dilək diləyirəm, buradan da genə niyyət götürürəm. Mənim deyir, qızımın bir evladı var idi, amma oğlu yox idi. Deyir, ürəyimdən keçdi ki, anayam, Allah el eləsin ki, mənim evladımın bir dənə də oğlu olsun. İndi həmən o qonaq gəlmişdi, deyirdi, mənim oğlumun, qızımın bir evladı olub, oğul evladı. Mən həmən gəlmişəm, nəzirimi bura qoyam, gedəm. Ağamın cəddi dedi, hamıya kömək dursun, buradan heç kim əli boş getmir. Qəbul edə ziyadəti, qəbul edə ziyadəti, mirəli yağa ucağıdır, mirəli yağa ucağıdır. Mən Miral ağanı necə tanıyıram? Seyid Yusuf ağa rəhmətli atam hər il Kəlbəcər dağlarına təqribən bir ay, yarım, iki ay dağa gedərdi. Hamı da bilirdi ki, Seyid Yusuf ağa dağdadır, gözləyərdilər təqribən sentyabrdan sonra gəlim olardı. Ağayev, İsa Orzanakizcə kolxozu vardı da, orada kolxoz sədri idi. Bu Seyid Yusuf ağaya 4 lafet, o vaxt pres yoxdur, açıq ot göndərmişdi. Bu lafetlərin biri getib çıxmışdı Miral ağanın qapısına. Həyətdə oynayırdı uşaqlarla, gördüm çöldə bir ot maşını dayanıbdı. Qapını açdılar, verdilər, böyük yekə qapıları açdılar, ot maşını verdilər həyətə. Onlardan gələnlərdən anama yaxınlaşdılar, nəsə danışdılar. Anam da dedi ki, buradan gedin hamınız, durmayın burada. Setka var idi, onu açdılar, maşını, ot maşını yaxınlaşdırdılar ora, otu boşaltdılar. Sonra bunlar gəldilər, oturdular, çay, çörək yedilər, getdilər. Lafetlər boşalır anda bir də gördüm, Miral ağanın yeznəsi gəldi bizə və dedi ki, Əli. Dedi ki, əm oğlu, bəs belə-belə bir iş olub, o lafetin biri səhv olaraq sizə gələn lafet olub, gəlib bizim ocağa. Dedim, gəlib, laf yaxşı, o da o kişinin qisməti idi. Dedi, bəs ağa, dedim, ağa, mən ağanın oğluyam, yəni atam malımı verməyə mənim də haqqım çatır. O da o ağanın payıdır. Dedi, yox, mən otu göndərdirəcəm, dedim, ola bilməz. Heç vaxt ola bilməz ki, sən təzdəndən bura ot göndərəsən. Və dedi ki, yaxşı hal deyil ki, mən otu yığdıram, göndərəm. Dedim, heç vaxtı göndərə də bilməzsən, halal-halal xoşunuz olsun. Ağa, mənim 6 yaşım olanda dünyasını dəyişib. Ancaq Miral ağa haqqında sonralar çox eşitmişəm. Atam ona çox yüksək qiymət verirdi. Və mən deyə bilmərəm ki, atamla onların görüşü olub, olmayıb. Çünki həmin vaxtlar Seyid Yusuf ağa da çox cavan idi. 53-cü ildə ki, hansı ki Miral ağa dünyasını dəyişib. Bəzən belə hallar olur ki, bizə gələn qonaqlar gedib Miral ağanın deməli, ocağına çıxırlar və orada bəs biz səhv gəlmişik. Sonra gəlib onu deyəndə də Seyid Yusuf ağa bunu yaxşı qarşılamırdı ki, ağanın ocağına getmişsiniz, fərqi yoxdur. O da ağadır, mən də ağayam. O kişi hələ məndən çox böyükdür, o hələ ola bilsin ki, mənim deməli axsaqqalımdır. Mənim hesabımda, mənim fikrimcə əli öpülənlər, əli öpülməyə layiq olanlardır. Onun mənəvi aləmi bunu təsdiq eləməlidir və həm Seyid Yusuf ağa, həm Miral ağa əlləri öpülən mənəvi paşılığı olan, mənəvi saflığı olan ağalardır. Mən də
öz həyatımda əlamətlər olan bir hadisəni danışmaq istəyirəm. Qarabağ müharibəsi zamanı mən könüllü olaraq cəbhəyə yollandım və yollanmazdan qabaq cəddinə qurban olduğum Miral ağanın ocağına getirib ziyarət elədim və Əliyə xanım, qızı Əliyə xanım mənə Miral ağanın nişanələrində mənə bir nişanə verdi və dedi ki, oğlum qorxma, get sən müharibədən sağ-salamat qayıdacaqsan, ağam səni qara və qara addım-addım izləyəcək və sənin sağ qayıtmaq üçün sənə bir zəmin yaradacaq, zəmin olacaq. Mən getdim, orada çox döyüşlər oldu, çox döyüşlərdən keçdik və sonra komandirlərimiz geniş miqyaslı bir hücum hazırladılar və bizə bildirdilər ki, gecə saat 3-də biz hücuma keçməliyik. 3-ə qədər bizə istirahət verdilər ki, gedin yatın, dincəlin. Saat 3-də hamını oyadıb, biz hücuma keçməliyik. Biz o istirahət elədiyimiz əsnada, həmən vaxtda mənim qurban olduğum Miral ağa yuxuma girdi və dedi ki, oğlum, sən qorxma, çox fikirləşmə, inşallah müharibə sonuna yaxınlaşır, yəni atəşkəs olmağa sona yaxınlaşır, sən heç nədən qorxma, mən səni qoruyuram, Füzuli istiqamətlərində biz döyüşə girməyə hazırlaşanda, hücuma keçəndə orada cənab prezident Heydər, mərhum prezidentimiz Heydər Əliyev orada sərəncam verdi və biz o döyüşdən hamımız sağ-salamat geri qayıtdıq və atəşkəs oldu. Yəni, bununla da bu möcüzəyə mən inandım ki, yəni, burada Allahın, göydə Allahın, yerdə də Miral ağa babamızın yəni qudrətli sözləri həyata keçirir. Mən ailə qurandan sonra bizim evladımız olmuşdur. Çox həkimlərdə olduq, müalicələr aldıq, başqalarına da. Amma bir nəticə verilmir. Bu evə gələndə ilk dəfə mən Sevdə xanımı görmək niyyətindən gəlmişim əslində. Amma Sevdə xanım evdə yoxdur həmən də. Mirali bizi gətirdi bu ocağa, ziyarət elədi və dedi inşallah gələn il bu ocağa öz körpənin bələyindən tutub gələrsən. Bir il keçdi, 2008-ci ildə mən Mirali ağababanın cəddinə qurban olum. Allahın izni ilə Mirali ağababanın hörmətinə Allah mənə bir yox, iki evlat nəsib elədi. Ümürlü Mirali mənə verəndən sonra bizim bütün həyatımız dəyişdi. Mənim biri uşağım olmadı. Dedim, ey Miral ağanın cəddi, sana qurban olum. Sən özün mənə kömək ol yenə. Daha yazığam. Yatdığım gecə yuxuda gördüm ki, and olsun o Allaha. Budu gəldi, qırmızı atı vardı. Ondan gəldi, dedi, ay mənim qızım, sən çox belə küdürətlənirsən, ağlayırsan. Nəyə görə? Ətəyin aç. Necə deyirəm, and olsun Allaha. Ətəyimi açdım, qaldırdı, xurcun vardı. Düşdü yerə, mənim üzümdən öfdü. O xurcunun ətəyimi doldurdu cücəyinə. Çoxunu xoruz verdim, dıngılı-dıngılı dedi, alam bu xoruz beçələrini apar. Ondan sonrasına gətdi ki, dənə də fərə verdi. Dedi, qızım, bu sənin payı. İndi mənim Allah onun cəddinə qurban olum. 10 dənə uşağım var. 2 qızım, 8 oğlum. Əmə, heç darda qalmamışam. Uşaq ağır bir vəziyyətə düşdü, durduğu yerdə. Da elə düşdü ki, da dedim, hamı saraya töküldü ki, ölüb. Mənim ürəyim nə qədər buranı istədisə, mən uşağı belə qucaqladım, dedim, mən ora aparacam, diri qaytaracam bu uşağı. Yoldaşım haray təhdi ki, bu ölü uşağın evini nə yaparsan? Dedim, yox, mən onu aparmalıyam ora, mənim ürəyim oranı istəyir, bu uşaq ölməyəcək. Uşağı qaçırdım, gətdim, bax bu Əliyə, bir də rəhmətlik anası mən burada qarşıladılar.
Ne olup gördüm birbirinin yüzüne baktı. Ana balanı birbirine görür. Uşak ölüp de kucağımda bel ölüp. Dedim kalbimizi dolandırmayın Şakir'i derim. Ben bunu buraya getirmişim. Ben bunu buradan bir aparacağım. Dende Ali'ye ireli durdu. Kucağımdan bunu aldı. Ağamın yastığını getirdi koydu. Uşağı koydu üstünü yüzüne bir yaylık attı. Aradan bir xeylak keçende elə bil ki uşaqdan andolsun Allah tüstü çıxdı. Nə tər uşaq belə tüstüləndi, elə bir havalandı. Gördüm uşaq yaylığı bilik tələdi, yüzündən açdı. Açandan sonra uşaq belə yüzümə baxanda əliyə qayıtdı ki, Şakir alma yersən, yoxsa nə yersən sana verəm. Dəndə güldü, dedi alma. Almanı alandan sonra dedim Əliyə, gördün mü ki, mənim ürəyim bura nə qədər düzgündür? Nə qədər buranı qəlbimdə düz tutmuşam ki, ölü gətirib dirə qaytarıram onu. Bu kişinin heylə möcülə zərəri var. Bizim bir qohumumuz vardı, cavan gəlin idi. O rəhmətə getmişdi. Dedilər ki, ged ona köməklə, su tök, onu yusunlar. Meyitdən qorxdum. 2 ay yerdə yatdım. Pişka çöpündən dayaq istədim, həqiqətən də. Sonra gördüm, yox, bunu gecikdirdikcə mənə pis təsir eləyir. Açdım yoldaşıma, danışdım. Danışan kimi, anam məni götdü, gətdim Rəlağanın ocağına. Ziyarət elədik. Dedi ki, gedirəm, bir də yaxşı olsun balam, havalanmasın, gətirəcəm. Gəldik bura ziyarət eləyəndən sonra, getdi, anam bir də məni gətdi ocağa. Ocağa gələndən sonra özüm, o bu, olmuşam yaxşı. Mən ailə üzvlərimlə birlikdə axşam çağı qaranlıq düşəndə ocağı ziyarətə gəlmişəm. Və mən gələndə görmüşəm ki, burada bir neçə nəfər, qadın, kişi, uşaq ziyarət edirlər. Ocağın içinə daxil olublar, şam işığında ziyarət edirlər. Onlar üçün bir xeyli çətinlik olduğunu hiss eləyərək idarə etdiyim avtomaşının işığını salmışam ocağa. Onlar öz ziyarətlərini icra edirlər. Bundan sonra getmişik. Ona görə də deyirəm ki, əgər bura işıq çəkilsə, bu çox abadlıq olar, çox yaxşı olar və insanlar da öz ziyarətlərini yaxşı icra edə bilərlər. Mən və mənim ailə üzvlərim, qohumlarım, dostlarım hamımız bura gəlib ziyarət edən insanları. Mən gələndə şahid oldum ki, bu həyətdə bir işıqlanma problemi var. İşıqlanma məsələsi məni öz üzərimə götürürəm. Allahın köməkliyi ilə tez bir müddətdə bura tam gözəl bir işıqlanmanı təmin edəcəm. Neçə adamlarla, gözümüzlə görmüşük ki, dəli olan insanlar, başına hava gələn insanlar gəlib ora ağamın künbəzində bir səhət yatıb, sağ salamat durub gedir. Bunu biz özümüz gözümüzlə görmüşük. Mən fəda can və qardaş, nə yaradır bədənin? Batmışan qan və qardaş, nə yaradır bədənin? Uşağı qəbul, inüstə qəbul olunur, ağamın adını, Əliyənin adını çəkir, gəlir, qəbul olur, gəlir bura. Və yaxud da ki, hər il məktəbdən, son zəngdən əvvəl birinci gəlirlər ağamı, Əliyəni burada ocaqda ziyarət edirlər, ondan sonra gedib son zəng keçirirlər. Ailə quran uşaqlar birinci növbədə gəlir bura, yəni ağamın, Əliyənin ocağını, bunları ziyarət edir, ondan sonra gedirlər toy evinə. Dilbər xala gələdə yaxınaq, şeyddir, ağır şeyddirlər. Elə dədəm evi oradır, elə bir şey olanda qaçıram onlara, gedirəm, gəlirəm, məsləhət edirəm.
Mirəli ağa elə bir şeydi ki, sırfanı açırdı məni, balalarını yığırdı başına, sırfanın başına. Məni çağırmayınca o sırfanın ortasında heç kəs əlini uzatmırdı. Deyirdi ki, sabah gəlsin, ondan sonra əlinizi uzadın, çörəyinizi yiyin. Həməşə mənim qarnımı doyurub, bana ata kimin olub, atadan da artıq olub. Mənim böyük bacım verdi olurdular da, Aminə bacım deyil. Ağam həməşə gedib gələrdi bura. Gedib gələrdə söyləyəm, hər insanlar da ağamın atını yalaya-yalaya çıxırmışlar başına. Bir gün ağa böyük qızı ilə Vediyə qonaq gedirmiş, yolda bir kişi ilə rastlaşır. Kişidən soruşur ki, hara gedirsən? Kişi deyir ki, rayona, molluya dua yazdırmağa gedirəm. Mənim övladım olmur. Bir uşağım, o birisi uşağımın üzünü görmür. Ağa cibindən bir alma çıxardır, kişiyə verir. Deyir, apar yarısını yoldaşın yesin, yarısını da sən ye. Gəl ağamın yanına. Deyir, ağa, valla bilmirəm, sənin almanlandı, yoxsa mollanın duasındandı. Uşaq indi qəşək bir-birinin üzünü görür. Ağam yavaşca almanı deyir, mən çəkdim almanı. Kişi evə gəlir, görür ki, uşaqlar çaxnaşmaya düşüb. Alba soruşar, Akşa, hardan gəlirsən, deyib belə, ağamla, Seyidlə rastlaşdı. O belə dedi, mən də belə dedim. Deyib, əyəm yıxılması, niyə elə deyirdin sən bu ağanın albasındandır? Durarlar, uşaqları götürərlər, apararlar ağamın ocağına. Deyir, ta gəldi, ağa qurban olum sənə, ağaca deyə qurban olum elə, sənin almanındandır. İndi o uşaqlar bir-birinin üzünü görürlər. Mirəli ağa çətinliklərlə dolu bir ömür yaşayıb. Amma nə qədər çətin olsa da öz əqidəsindən, inancından dönməyib. Onu İslam dininin təbliğatçısı kimi təqsirləndirərək həbs etmək qərarına gəliblər. Buna görə də onun dalınca əsgərlər göndəriblər. Ağanı maşına mindirirlər, amma nə qədər çalışırlarsa maşın işə düşmür. Aparmağa gələnlər tədbir tökürlər ki, necə aparsınlar. Bir hərbçi komandirə yaxınlaşıb qulağına nəsə pıçıldayır. Komandir oradan dərhal uzaqlaşır. Ağa orada olan komandirin köməkçisinə yaxınlaşıb deyibmiş ki, komandirinizin qızı xəstədir. Ağa cibindən bir dəsmal çıxarıb ona verib, deyib ki, suda isladıb alnına qoysun, uşaq şəfa tapacaq. Aradan bir xeyli keçəndən sonra komandir ora gəlib. Ağaya deyib ki, səni azad edirəm. Get, amma adamları yığıb İslamı təbliğ etməyəsən. Ağam hər ayayda bizi yaparırdı dağa, anam qalırdı aranda. Getdi yola dağa, 5-10 gün sonra ağam nəfəs ala bilmədi. Oturdu, orada dincəldi, su içdi, ondan sonra gəldik biz balaca istusuya. Ora gələndə də orada həkimlər var idi, istirahətə gəlmişdilər. Həkim gəldi, yoxladı, baxdı. Dedi ağa, sən burada dayanma. Ürəyi yanıdı, dayana bilməzsən, köş gedər ana. Ağam bizə görə öz canını qoydu. Ağanın ölümü də möcüzə idi. Ağa 1953-cü ilin yayında Kəlbəcərin İsti Su sanatoriyasında istirahət edərkən qəflətən halı pisləşir. Oraya istirahətə gələn bir həkim ağanı yoxlayır. Ağıya arana köçməyi və yağlı yeməməyi məsləhət görür. Qardaşı İsmailı arandan çağırtdırıb kəndə köçür. Kəndə qaydandan sonra həyat yoldaşı Dilbəri çağırıb aş dəmləməyi, qonşuları, kəndin ağsaqqallarını qonaq çağırmağı tapışırır. Sonra ağa Dilbər xanıma deyir ki, soyutma çolpa bişir, balalarımla mən də çörək yiyeyim. Ağa bilirdi ki, birazdan həyatla vidalaşmağa vaxtı yaxınlaşır. Qızlarının ikisi körpə olduğu üçün hərəsinə bir tikə öz əli ilə yemək verib, birinə deyir ki, sən mənim sona bülbülümsən. Bəsti xanım dillənir, ağa, bəs mən? Ağa gülə-gülə bir tikə də Bəsti xanıma uzadır, deyir, sən mənim son beşiyimsən. Ağa Dilbər xanıma deyir ki, hava çox istidir, uşaqları evə sal, yatsınlar. Bəsti xanım və Sona xanım yatmaq istəmirlər. Ağa qızlarının başını sığallayır, deyir ki, biraz yatın, qalxarsınız. Və bacısının adını qoyduğu qızı Əliyə xanımı bağrına basıb deyir, qızım, artıq böyük qız olmuşsan, indi ağana kömək eləyərsən. Bugündən
gələn köməksiz insanlara Allahdan kömək istə. Bizi yaradan cəddim hörmətinə kömək eləyər. İndi bacıların əlindən tut, apar, yatsınlar. Dilbər xanım qızları içəri salır. Qonaqlar yeyib içəndən sonra ağaya razılıq eləyib gedirlər. Ağa üzü qibləyə uzanır. Dilbər xanıma qonşu Məhəmmədi çağırmağı xahiş edir. Dilbər xanım və qonşu Məhəmməd gəlirlər ki, Mirəli ağa dünyasını dəyişib. Deməli, Tanrı dərgahına könüllü getdi ağa. Belələri ulu yaradanın ən sevimli bəndələridir. O xəstə yatanda nənəm də yanındaydı, biz də yanındaydıq, hamımız yanındaydıq da. O, bir gün tezəndən yuxudan duranda, elə bir gecələr də narahat olurdu. Yuxudan duranda nənəm yaxınlaşdı, yemək gətirdilər buna. Dedilər ki, Əminam, bəs bir tikə yemək yeməlisən də. Dedi, yox, valla ağamla yemişəm. Ağamla dedi, anam dedi, pişirmişdi. Ağam dedi ki, gəl tək yeməyək, bir yerdə yeyək. Dedi, mən ağamla yemişəm, dedi, toxam, yemək yemirəm. Ağam haqqında danışmaq mənim üçün nə qədər xoşdursa, bir o qədər də ağırdı. Çünki o qədər bizim üçün sevimli, əziz idi ki, indi də ondan danışanda qəhər məni boğur. Öz el obasında çox hörməti var idi. Ağamı didərginlik çox sıxdı. Deyirlər, dünya Allahın bir ol kəlməsindən yaranıb. Zaman-zaman bu dünyanı var eləyən insanların arasında tək-tək əbədi yaşarlar olub. Onlar olub ki, gələcək insanlar dünyanın nələrdən, kimlərin çiynindən keçib bizlərə əmanət verildiyini unutmayaq. Unutmayaq ki, Seyid Mirəli ağa da təkcə ailəsinin dünyaya gəldiyi Qəmərli rayonunun Çidəmli kəndinin deyil, böyük bir elobanın səcdəgah yeri olub. Seyid Mirəli ağa kimilərinin sayəsində dünya hələ məhvərindən çıxmayıb.